Mədəniyyət Nazirliyinin dəstəyi ilə Bakı Media Mərkəzinin və Cəfər Cəparlı adına Azərbaycan Film Kinostudiyasının birgə istehsal etdiyi Vətən müharibəsində şanlı zəfər nəsr olunan Biz tarixi sənədli filminin təqdimat mərasimi keçirilib. Qapalı baş tutan premyerada Mədəniyyət Naziri Anar Kərimov silahlı qüvvələrin müxtəlif qoşun növlərini və hərbi birləşmələrini təmsil edən zabit və əskər heyəti və Müdafiə Nazirliyinin nümayəndələri iştirak ediblər. Təqdimat mərasimində Bakıda səfərdə olan Türkiyə, Rusiya və Avropanın aparıcı kino mütəxəssisləri, o cümlədən Türkiyə Respublikasının Mədəniyyət və Turizm Nazirinin müavini Ahmet Misbah Demircanın rəhbərliyi etdiyi nümayəndə heyəti də qatılıb. Filmdə 30-dan çox qəhrəmandan, respondentdən müsahibə götürülübdür. Və əsasən bu respondentlər müharibə dövründə sosial şəbəkələrdə yayılan videoların müəllifləridir və yaxud həmən videoların qəhrəmanlarıdır. Hər bir insan kimi onların rəvayətləri, onların o başlarına gələnlər mənə də təsirləndirdi və mən istədim ki, onların hisslərini daha çox ortaya qoyum. Və filmdə demək olar ki, müəllifin fikri mətn üzərində görsənmir. Biz sadəcə tamaşaçı kimi, sanki müəllif bütün bu respondentlərin rəvayətlərinə qulaq asır və onlarla bərabər bu hissləri yenidən yaşayır. Xarici İşlər Nazirliyinin birinci katibi Araz İmanov reala verdiyi müsahibəsində bildirdi ki, bu film izləyənlər arasında olduğum üçün çox qürurluyam. Çox qürurluyam, çox fərəhlənirəm. Həm də ona görə ki, bugünkü gün bu filmin təqdimatı Azərbaycan Silahlı Qüvvələrinin gününə təsadüf eləyir və biz ordumuzu qalib ordu kimi təbrik eləyirik. Bütün başda Ali Başkomandan olmaqla əskərlərimizi, zabitlərimizi hamısını təbrik eləyirik bugün münasibəti ilə və eyni zamanda şəhidləri anırıq. Şəhidlərimizin ruhları şaddır. Onlar uğrunda döyüşdükləri torpaqlar azad olunub və ölkəmiz artıq işıqlı günlərə çıxıb. Vətən müharibəsində əsir düşən hərbiçimiz Amin Musayev də film izləyənlər arasındaydı. Amin də bu ilki silahlı qüvvələr günündə fərqli duyğular yaşayır. Bu günlərim çox xoşbəxtəm. Bu günlərim bizim, necə deyim, ordumuzun günüdür. Bu günlərim biz Qarabağımızı azad olmasını, bu bayramda azad olduğunu qeyd edirik. Biz siz necə həmişə deyirdik, inşallah gələn ilə Qarabağımız azad olur, amma halbuki bu il Qarabağımız azaddır. Sevinç hissim böyüdür. Danışmaqla, deməklə, ifadələrlə, necə deyim, ifadə eləmək olmaz bu hissi. Şükürlər olsun bugünkü günə. Başda Cənab Ali Başkomandanımız, müzəffər ordumuz, xalqımız var olsun, yaşasın. Əlbəttə ki, vətən müharibəsindən sonra hər bir yaradıcı insan, hər bir incəsənətin yaradıcılıq sahəsində məşğul olan adam bu müharibəyə bir töhfə vermək istəyirdi, bu qələbəyə bir töhfə vermək istəyirdi və əlbəttə ki, biz də Mədəniyyət Nazirliyi, Azərbaycan Film Kinostudiyası olaraq, Bakı Media Mərkəzi olaraq biz adında sənətli filmin üzərində başladıq işləməyə. Artıq ilin əvvəlindən biz bu layihənin çəkilişlərinə başladıq və bugün gördüyünüz kimi 26 iyunda Azərbaycan Silahlı Qüvvələr günündə bu filmi böyük ekranda tamaşaçılarımıza təqdim edirik. Qeyd edək ki, filmdə Vətən müharibəsi dövründə Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qəhrəmancasına ön cəbhədə döyüşən Azərbaycan əskəri ilə yanaşı, arxa cəbhədə onu dəstəkləyən vətənpərvər sadə vətəndaşların da ümumi qələbədə oynadığı rol göstərilir.